Salam, hər vaxtınız xeyir dostlar. Oppalar sizi yenidən yeni bir məkanda daha fərqli bir video ilə salamlayır. Biz bugün sizlərlə şəki halvası hazırlanma prosesini göstərəcəyik, çəkəcəyik. Ətraflı ustalarla söhbət eləyəcəyik və digər şirniyyatlarla da, şəkiyə xas olan şirniyyatlarla da sizləri tanış eləyəcəm. Burada 36 dənə işlər. 36 dənə. Sayı 36 dənə. Yatmırıq. Burada da hilli keşiş toxumudur. İçsin, qarışığıdır. Şef açmazlar, ergəsiz işləmə şey var da, elə bir şey var. Ay usta, neçə ildir bu sənətdəsən? 30 il. Az müddət deyil. Bir igidin ömrüdür. Maraq olub hə buna, yoxsa nətər? Maraq da oldu. İşsizlik, bekar idi. İş lazım idi. Başladım, cavan uşaq idim da, hələ subay. 20 neçəsə yaşım var, 24, yox, 23. 23 yaşım var idi. Kəndi oğlan. Öyle olur da. Bir de var, 24 yaşım. Allah ömür versin. Sağ ol, sağ ol. Altında da ateş işləri var. Bunları belə saxlamalısan ki, bunların heç birindən axmasın. Axmasın. Bu xam adam əlinə götürən kimi deşiyindəyim, bırax oradan, şur baxım, göz deyil. Birinci bunun belə deyək də setkası hazırlanır. Xamıra hazırlanır. Ən birinci xamır. Hə, səhər tezdən evə ki, xəmirə hazırlanır. Ən birinci xamır hazırlanır. Yəni, xamır hazırlanması üçün də düyün lazımdır. Bu düyün da su dəyirmanında hazırlanır. Xüsusi su dəyirmanında, yəni elə belə tökdür, miksiyədə büyüklüyüm, nə bilim. Tox dəyirmanında büyüklüyüm yox, su dəyirmanında olur. Hə. Xüsusi sox, yaxşı düyüdən olur, hər düyüdən də olur. Yaxşı düyüdən olur. Yaxşı düyüdən yaxşı un olur, yaxşı undan da yaxşı ilişlər çıxır, yaxşı ilişlərdən də yaxşı halv olur. Yaxşı halv olanda biz olur, yaxşı olan. Necə? Plastika tələb edir. Yəni bunun əlində plastikası olmayan adam bax bunu belə süzə bilmir. Bizdə var idi, məsələn, işi, ömür billah belələri var. Burada da mən hazır vəziyyətini görürəm. Hazırda artıq. Поколение кнопка тыков. Əhə. Только вот кнопка тыков и все. Bu dəqiqə ancaq bundan başqa heç nəyə maraq yoxdur. 5 il əziyyət. Bunun məsələ hazırlığını orada görün, nə tərəf bəyənirlər. Adi xurma var bizim. Bəli, bəli. Onu şərbətdən təmizləyir, şərbətlərini çıxarır. Ət maşınından keçirin. Aha. Sonra onu qoz ləpəsi ilə yoğurun, yummuş qoz ləpəsi ilə. Yumur şar işini düzəldin, sonra ərinmiş şəqalata batırın, çıxardın. Gözəldir. Sonra siz bir yəni də qozun üstündə fırlayın ki, şəqalatın üstü qozlu olsun belə. Görün nə gözəl dadır, nə olur. Çox qəşəng bir şey olur. Deməli, ustadan resept, illərin ustası, usta resept verdi. Qeyd eləyin, dadına baxın, mən də qeyd eləyəcəm, dadına baxacam, hazırlayacam ən azından.
Çox qəşəng. Bəyənəsiz, hamı da bəyənəcək. Mən sizə söz verim. Amma müəllif hüquqlarını qoruyasın. 100%. Xüsusi təşəkkürlərim var. Siz bizim kanala və bütün videolarımıza Radio Oktonun informasiya dəstəyi ilə baxırsınız. Bilənlər bilir, bilməyənlər üçün də xatırlatmaq istəyirəm ki, Radio Okto Avropada ilk Azərbaycan radiosudur. İlk Azərbaycan radiosu olaraq fəaliyyətə başlayıb. Linkini yerləşdirəcəm. Application var. Application-ı yükləyib bizi dünyanın istənilən nöqtəsindən qulaq asa bilərsiniz bizə, izləyə bilərsiniz və mesajlarınızı, sözlərinizi, təkliflərinizi mesaj bölməsinə də təbii ki yaza bilərsiniz. Efirdə biz sizin o mesajlarınızı da oxumağa şad olarıq. Belə. Burada 36 dənə işlədir. 36 dənə. Sayı 36 dənə. Bu 11 dənəsi yəni natdan saxlayıram. Ümumiyyətlə qaydası elədir də 11 dənə altdan və ümumi olaraq 36. Yox, bizdə belədir. Yəni hər yerdə sıfır, yəni məcbur deyil ki, yəni belə olsun. Biz beləmişik. Çox yerdə bu 10 dənə, 15 dənə işlərlə edirlər. Yəni içində nazi olurdu o da. Heç qat-qat mərtəbə olmur. Bizdə məsələn görəsən 4 dənə mərtəbədən ibarətdir. Çox adamlar var, atdan işləyən qoyur, arasına dəfəni yayır, üstünü bağlayıb, məsələn bir dənə reis. Onu da doğrayanda nəyə görə hamısının ikinci dəfəsi axır gəlir. Bəli. Məsələn bunda elə şey yoxdur. Səliqəyə salırsa sonra. Üdülmüş ləpədir. Bir də ədviyyat vururuq. Burada da hildir, keşiş toxumudur, içsin, qarışığıdır. Hillə keşiş toxumu. Yəni bu iynə bağıdı verəm, bəlkə də elə həm odur, həm düyünün tamıdır. Tamıdır, hamısı rol oynayır, düzdür. Mən belə başa düşürəm ki, bu işə, məsəl üçün, əl estetikasından əlavə də səliqə də lazımdır, hövsələ də lazımdır. Yəni bu zərgərlik kimi dəqiqliyi də tələb edir. Siz məsəl üçün baxıram o əlinizin altında məsəl üçün hiss edirsiniz də hansı təbəqədə nə qədərdir, necədir, nə cürdür. Bu da illərin yəni ki təcrübəsi ilə irəli gəlir də. Adam var ləpəyə yayır, halına kəsəndə görsən bir tərəfi qalındır, bir tərəfi nazikdir, yəni düzgün onu yaylaşdıra bilmirlər. Barmağımızları qalır şaman başında. Ləpəni yayır əlində yox, barmağımızları qalır ləpəyə. Bizim hövsələmiz çatmadı yəni, necə səliqəsi olar. Düyü dadır da, adi düyü. Başqa şey yox. Ona dad verən sonradan şərbəti, şərbətdir, hamısı fərq edir. Baxa bilərsiniz. Siz daha yaxşı bilərsiniz. Belə bir səliqəli. Qoyuruq presə. Tül, bildiyin tül. Bax, bu üzündən o üzü görünür və bir dənə də nöqtə yoxdur. Əla. Və usta onu da qeyd elədi ki, bunun tərs və düz yüzü olur. Deməli, tiyanat toxunan hissə sığalı tərəfi və digər üst hissə. Mən bilmirdim, açığı çox maraqlı bir şeydir. Və o içəri hissə bir-birinə yapışır. O funksiyonu. Yəni bu ikisi bir-birinə yapışır, tərs düz. Bu sayılır bir il işlədir bizdə. Bəli. Bu şəkidə bunun halvaçılarımızı buna bir il işlə deyəndə bəli. bir cüt nəzərdə tutulur. Cütü nəzərdə tutulur. Yəni heç kim qənaətlə saymır işləyəni.
Hə. Burada biz Deməli artıq presdən çıxdı o məhsul. Çox adam deyir zəfərandır, amma ya zəfəranla belə indi özünüzdəki qadı şişirsiniz, bilirsiniz ki, nədir? Ya elə rəng almaq, halvanın üstünə burası qədər rəng almaq, yəni çətin məsələdir. Hazırlayacaq dumdum. Bəli. Dumdum. Usta bizim üçün yəni özəl olaraq hazırlayır bunu. Mən çünki eşitmişəm amma fərqinə varmamışam, nədə yeməmişəm də bəlkə də yemişəm. Yox, inanmıram ki, kimsə eləyə sizə bunu. Çətindir. Bunu belə rulet kimi, belə usta belə qaqqaladı. yox ha. Tutmaq lazımdır. O sadə pozmaq. Başda bax, hər gün məsəl üçün bu halvanın içindəsiz də. Hər gün bişirirsiniz, hər gün dadına baxırsınız, hər gün yeyirsiniz, yoxsa necə? Yox, hər gün elə. Arada dəmirlərimizə düşür ha, çay qoyuruq, burada içirik. Məsəl üçün mən də mətbəxdə işləyəndə öz bişirdiyim şeyləri heç vaxt yeməmişəm. Yeyə bilmir insan. Axırıncı dəfə nə vaxt yemişsiniz məsələsindən halvanı? Yaxında bu, yaxında yemişik amma Amma mütəmadi olaraq. Burada çay içmirik ya. Amma mütəmadi olaraq. Yox, mütəmadi olaraq, yox. Şimdi çox adam şaşaq olur buna görsə. Həm də axı iyindən, dadından, hər şeydən adam doyur axı burada. İşlər də düşlər amma mənim bir həkim dostum var, iş açır. Deyirəm sizlə mən müştərə işləyirəm, mən işləri çox bilirəm, siz düzəldirsiniz. Şəhərlik işləyir. Səlilə şəkildə belə yayıldı. Və düşün. Yox, mən belə şey görməmişim. Yalandır. İnanmıram, səhər də sabah olur. Yəni belə Bana yeyir. belə bundan eləyəcək, burada çayla içirik. Yəni çox şirin sevməyənlər üçün qəşəngdir. Bozla daha da Tam vam xodda. Bu gedir pişməyə. Nəzarət edirəm, baxıram, o görə. Şərbəti tökdük alt hissəyə. İstidir ya, yəni bəlkə də kadra düşmür, amma bir gün buğ çıxır. Qaynardır. Və mən fikir verirəm, sən o şərbəti tökdükcən o canına çəkir hamısını. Süngər kimi o
içir. Bəli. İstanbulda qalır 8 saat, 10 saata qalır. Bugün Ramil Ustanın qonağıyıq, Əzizoğlu Şirniyyatda. Bizə arxa planda, mətbəxdə bütün bu prosesi göstərdi. Bizim təsəvvür elədiyimizdən də çətin bir prosesdir, təsəvvür elədiyimizdən də zəhmətli işdir, ağır işdir. Təbii ki, təşəkkürlərimizi bildiririk ki, bizə bu dadı hələ də yaşatdırır, dadmağa imkan yaradır, bu sənətlə məşğuldur. Usta, buyurun. Neçə ildir bu sənətdəsiz? 2008-dən 17 ildir. 17 ildir bu sənətdəsiz. Öz istəyinizdən, yoxsa o nəsildən keçib, atadan keçib? Yox, nəsildən. Ümumiyyətlə Şəkidə belə deyim də, bir insan var nəsildən keçən. Qalan hamısı mənim kimidir, hardasa gedib, öyrənib, şəhərdə yanıb, sonradan belə öz üçün iş qurub da belə. Gözəl. Az çox biz tanışıq Ramil Usta ilə. Yəni Ramil Usta hər şeyi, yəni özü öz zəhməti ilə, yəni bu dükanı, bu yeri, bu məkanı öz zəhməti ilə yaradıb. Bugünkü gündə də bizim bu gözəl Şəki şirniyyatlarını, Şəkinin ləzzətlərini insanlara tanıdır, saxlayır, qoruyur bu adət-ənənəni. Usta, məsəl üçün burada çox qəribə, məsəl üçün şirniyyat nümunələri görürəm, Şəki halvasından da əlavə. Məsəl üçün bax, elə başlayaq bu rəngli. Bir dənə açığı sizə deyim ki, mən noğulu tanıyıram. Toy noğulu. Hə, noğulu tanıyıram. Ona görə siz tanıyırsınız ki, bizdə dədə-babadan deyək, bu toylarda falan adətən belə poxmuzda həmişə qoyurlar, konfetlə, şirniyyat olaraq, şirin olsun, şirinlik olsun. Belə deyim. Ona görə yəni bu daha çox tanıyırsınız. Bəli. Bunlar nədir? Bunlar da eyni tipli şəkərdən hazırlanan məhsullardır. Bunun özəlliyi odur ki, bunun içərisində biz ədviyyatlara çox meylli millətik. Buna görə bunda keşiş toxumu var. Keşniş toxum var bunların içində. Bu içərisində də məsələn görünür qara-qara, məsələn içində topa şəklindədir. Keşiş toxumu. Yəni bu daha çox bizdə məşhurdur da, belə deyim, Şəkidə. Qalan bunların hamısı tərkibində dadlandırıcılar var. Yəni şəkərdən hazırlanan bir şey. Buna biz barama şirini. Bəli, buna dədə-babadan buna qəpək şirini də deyirlər, düymə şirini də deyirlər. Qalan hamısı yəni belə. Bu da fərqli bir şey. Hə, bunlar da. Bax, burada mən dadına baxmışam və çox gözəldir. Şərbət halvadır. Bu dədə-babadan da bizdə var. Südlü şərbət. Fındıq halvası da deyirlər buna. Bəli. Süddən hazırlanır da bu, hə? Hə, şonkadır. Bir də tərkibində fındıqdır. Bu qozla olanı da, bunlar da fındıqla. Bu bəhməzlə, tut bəhməzi ilə qoz ləpəsinin qarışığıdır. Bəhməzli qoz əzməsi deyirik. Bəhməzli qoz əzməsi. Çox həm kalorili, həm təbii bir şeydir də, belə deyək. Yəni tut doşabı ilə qozun qarışığıdır. Bəli. Gözəl. Yəni bunu yeysən heç nə. Bu bəsdir sənə bütün günü. Bu da bildiyimiz Şəki bamiyəsidir. Bu da şərbətdə yenə bişir də, düzdür? Xəmirdən olur, amma şərbətə salınır. Şərbət yağda qızarlanır, bişirilənir, sonra şərbətə salınıb çıxarlanır. Buna şirinlik verən o şərbətdən çıxarlanmasıdır. Gəldik burada. Bu çox maraqlı bir şeydir. Bu da qədim halvadır. Bizdə buna peşvəng halva deyirlər. Buna köhnə kişiləri lap elə unlu halva da deyirlər, düyə halvası da deyirlər. Peşvəngdir də, amma əsl adı. Peşvəng halva. Peşvəng. Bunun belə deyəndə hardasa 70%-i təmiz düyün unudur. Sonra tərkibində var kərə yağı var, bir də ədviyyatlardır. Hilli kişniş toxumudur içərisində. Bunlar da nə gedir? Çingürtlü araqislə olan yer fındığıdır. Belə. Bu maraqlıdır. Bir də bizdə qədimi olan bu sizin də yadınızda olar. Qırma badam. Qırma badam, hə, saqqız kimi qırma badam. İçərisi fındıq ləpəsi ilə olan, bu tərkibi yumurtadır. Yumurtadan hazırlanır, yumurta ağından olur. Çox maraqlıdır. Bu mampası da öz istehsalımızda yəqin. Bu bildiyimiz dədə-baba mampasıdır sizin. Yəni dadını bilənlər bilir. Yəni kim o nostalji hisslərə təzədən qapılmaq istəyirsə, Əzizoğlu şirniyyatda, yəni o dədə-baba mampası var, yəni hələ də istehsal edirlər. Belə. Bir də burada qozdur, fındıqdır, bu mindal deyirlər buna. Mindal.
Əslində belə deyim də mindal özünüz bilirsiniz Rusiyada badam deməkdir də. Bu Bəli. indi onlardan gəlib mindal deyirlər, nə deyirlər, nəyə görə də əslində bu şərbətdə qovrulmuş belə deyim, buna fındıq da demək olar. Adını yəni çox adam nəyə görə ya? O rus dilli müştərilər var ki, gəlib sonra deyirlər ki, mindal istəyir. Bunu verirəm, deyir ki, nədir? Deyir badam deyil. Bunu deyirəm, yox badam deyil, fındıqdır. Deyir axı deyir mindaldır deyir. Adam mindal deyir də. Deyir amma bizdə buna mindal deyirlər. O O vaxtdan elə də qalıb da abi. Bu da qozlu variantıdır. Qozla da. Bu da qozlu variant. Şərbətdə hazırlanır. Şərbət pesoqla suyu içərisinə qatılır. Bişiriləmir orada. İndi bir gün inşallah vaxt olar, onu da bişirəndə içərsərsiniz. Bu da çox maraqlı bir şeydir. Və son nöqtədə budur. Hə, Son nöqtədə o bayaq içəridə çəkdiyimiz bütün prosesi çəkdik, göstərdik sizə. Son nöqtədə bura gəlir və buradan da kiloqram, yarım kilo, yəni istəyə uyğun olaraq müştərilərə təqdim olunur. Belə. Təşəkkür edirəm sizə. Çox sağ olun. Qonaqpərvərliyinizə görə, bizə göstərdiyiniz çəkilişə, dəstəyə görə çox şad oldum. Həqiqətən bu bizim irsimizdir. Bu bizim belə deyək vizit kartımızdır. Şəkinin gözəl nemətlərindən biridir. Bu gün də o şəraiti yaratdınız. Bizə çəkiliş elədik və oppaları izləyən bütün dostlarımız da bu proseslə daha yaxından tanış oldu. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun, mən də sizə minnətdaram ki, belə çəkirsiniz, işıqlandırırsınız. Nə qədər belə deyim də, şəkin bu qədim sənətidir də, bunu nə qədər orijinalını görsələr, o qədər yaxşıdır, yəni tanıtmaq lazımdır bunu. Yəni indi bişirənlər çoxdur, amma yəni keyfiyyətli bişirənlər azdır. Çalışmaq lazımdır ki, keyfiyyətli olsun bu. Çox sağ olun. Sağ olun. Dostlar, belə bugünkü videomuzun da sonuna gəlirik, çatırıq artıq. Deməli, oppalar Şəkidə Əzizoğlu şirniyyat yerində idi, şirniyyat sexində idi, belə deyək. Bütün bu halvanın bişmə prosesini çəkdim, göstərdim sizə. Və usta da bizə yardım göstərdi. Çox gözəl qarşıladı bizi, şərait yaratdı ki, bütün bu prosesi çəkək, göstərək. Onlara ilk növbədə təşəkkür edirəm. Arxa kadrda da deməli Ramil ustadan əlavə də arxa kadrda ustalar var. Onlara da təşəkkürümü bildirirəm. Yəni heç də rahat bir proses deyil, açığı. Həm istidir, həm zəhmət tələb eləyir, həm əziyyət tələb eləyir. Məsəl üçün bu gün usta saat 5-dən burdadır, səhər saat 5-dən burdadır. O proseslər var, xəmirin açmaq prosesi falan filan. İndi onu çəkmədik, uzun proses olduğu üçün. Həm də orada bəzi sekretlər var, ustanın da sekretləri var. Onu da belə qapalı saxladıq. Bizi izləməyi unutmursunuz. Kanalımıza abunə deyilsinizsə, kanalımıza abunə olursunuz. Bütün irad və təkliflərinizi şərh bölməsində bildirin. Hər birinə şad olaram, bir-bir oxuyacağam. Bura daha çox maraqlı olacaq, daha gözəl videolarımızla qarşınızda olacaq və nəzərinizə onu da çatdırım ki, siz bizim bu Oppalar kanalına Radio Okto'nun informasiya dəstəyi ilə baxırsınız. Radio Okto Avropada ilk tək Azərbaycan radiosudur. Buradan Rüfət bəyə də dərin təşəkkürlərimi bildirirəm. Bu qədər. Çox sağ olun. Şəkidən və Şəki halvasından olan videomuzun da sonuna gəlib çatdıq. Sağ olun, gələn görüşlərə dək.